Allah bizleri öz valideynlərimizə qarşı olan vəzifələrimizi yerinə yetirməkdə müvəffəq eləsin inşallah. İnsanların dünyada olan ən mühüm və ciddi vəzifələrindən biri və öndə olanlarından biri insanın öz valideyninə ehtiram eləməsidir. Peyğəmbər buyurur, qiyamət günü cənnətin iyi 500 il məsafədən hiss olunacaq. Hər kəs 500 il məsafədən cənnətinliyini duyacaq. Arxasıca buyurdu, amma haqqı valideyn o ətri duymayacaq. Yəni, haqqı valideyn o qədər Allahın rəhmətindən uzaqdır. Valideynin müqabilində insanın vəzifələri digər əməllərdən fərqlidir. Yəni, məsələn, oruc, həc, namaz, xums, ziyarət. Bunlar şəraitləri var. Bunların şəraiti düzəlsə, onda məsələn, orucdur, orucun şəraiti düzəlsə vacib olar insana. Amma valideynə ehtiram, hətta valideyn dünyadan geçsə belə, övladın boynunda o vəzifə qutarmır. Belə deyil ki, nə qədər ki, valideyn həyatdadır, sənin onunla bağlı vəzifələrin var. Amma dünyasını dəyişdi, artıq vəzifələr də qutardı. Xeyr, valideyn, hətta dünyadan geçsə belə, övladın valideynlə bağlı olan vəzifələri qutarmır. Atanın, ananın xidmətində olmaq ən təsirli amillərdəndir ki, sənin ömrün, öz yaşayışın, aqibətin, sonluğun xeyirlə qutarsın. Elə xidmət eləyə ki, valideyn səmimi qəlbdən, dillə yox, valideyn səmimi qəlbdən ona dua eləsin. Valideyn səmimi qəlbdən ondan razı olsun. Valideynin hörməti ən vacib mövzulardandır. Hətta istəyir valideyn mömin olsun, istəyir fasiq olsun. Heç bu yolu gedən adamdır. Yenə də onun ehtiramı övlad üçün vacibdir. Valideynə hörmət eləmək insanın ömrünü, insanın bu yaşayışını bərəkətli edir. O insanlar ki, müvəffəq olublar, o insanlar ki, ömürləri, həyatları bərəkətlidir, mütləq gedib baxsız görəcəksiniz ki, valideynlərinə hörməti var, ehtiramı var. Valideynin narazılığı səbəb olur, insanın duası qəbul olunur. Nə qədər dua edirsən elə, əgər valideyn narazıdırsa qəbul olmayacaq. Hətta insan Allahdan xeyir bir şey istəyir, yaxşı bir şey istəyir. Duanın bütün şəraiti düzəlib, dəst namazlıdır, üzü qibləyə dayanıb, bütün lazım olan o şəraitlər ki, dua üçün deyilib, onlar hamısı düzəlib. Amma yenə də əgər valideynin narazılığı varsa, dua qəbul olmayacaq. İş haradasa düyünə düşüb. İmam ki, duada deyir, ilahi, dualarımı həbs eləyən günahlarımı bağışla. Bəzi məsələlər duaları həbs eləyir. Onun ən ciddilərindən biri valideynin narazılığıdır. İmam Rıza əleyhissalam buyurur, haqqı valideyn olmaq, valideynin qəlbini sındırmağın təsirlərindən biri budur. Qillətən nəsl və qıtaə. İnsanın nəsli yavaş-yavaş qət olar, kəsilər. İnsanın nəsli yavaş-yavaş azalar. Haqqı valideynin təsirlərindən. Əgər sağdırsa valideyn, gedəsən onun xidmətində durasın. Biləsən ki, Allahın ən böyük neymətlərindəndir. Əgər dünyasını dəyişibsə, İmam Baqir əleyhissalam buyurur, axirətləri üçün əməl göndərsinlər, dua eləsinlər, onlar üçün istiğfar eləsinlər, salavat denən, digər zikirlərdən denən. Qur'an-ı Kerimdə Allah buyurur, وَإِذْ أَخَذْنَا مِيثَاقَ بَنِي إِسْرَائِيلَ لَا تَعْبُدُونَ إِلَّا اللَّهَ وَبِالْوَالِدَيْنِ إِحْسَانًا buyurur, biz Bəni İsrail'dən əhd almışıq. Allaha bəndəlik eləsinlər,
Allaha bəndəlik eləsinlərdən dərhal sonra buyurur və bil valideyni ehsana. Valideyni və yaxşılıq elə. Səndən bəndəlik üçün əhd almışıq və valideyni və ehsan elə, yaxşılıq elə. Sual çıxır ortaya. Bu bəndəlik hardan başlayır? Allaha insanın bəndəliyi hardan başlayır? Bəndə olmaq üçün hansı əməllər eləmək lazımdır? Buyurur və bil valideyni ehsanı. Valideyni və ehsan elə. Yaxşılıq elə. Bəndəlik buradan başlayır. Əbd olmaq buradan başlayır. Valideyni və yaxşılıq elə. Sonra da digər əməlləri deyir. Namaz qıl, nə bilim, digər məsələlər. Bunların hamısı valideynə yaxşılıqdan sonra başlayır.